Bir de maraqlı gəlir. Deməli çadır qururlar gələnlər. Aha. Kim istəyir çadır qurur? Özün çadır gətirəndə sənə heç istəmir yer gələr. Amma belə siz özünüz versəz neçə olur məsəl üçün? Məsəl üçün burada bir dəfə kuruluşdur da 24 saatına. Evet. Burada bir oğlan var idi. O da turizm işiyle biraz maraqlı idi. Çadır, madır, her şey. Qəşəng içinin döşəkləri de her şeyi absorbsiyonu. Samovar, qalqaşın her şeyini 25 manata verdi. Yaxşı verir. Yaxşı verir. Belə hava kimdə şey. 8 nəfər də rahat çıxırdı. Ha, əla qiymətə verib. Düzdür, çadırda yatmaq narahatdır amma nəysə. Hani ev, ev odur eləmi? O əsas o deyil. Bu hansı evidir? 95 yaşına qədər olan bu evidir? Cərrah gənc kişiydi adı. Cərrah? Cərrullah. Adı Cərrullah, Cərrullah, Cərrullah kişi. Cərrullah kişi nə deyir? O rəhmətə gəlsin. Baytar həkim oldu vaxtı ilə. Vaxtı ilə baytar həkim olub. Həm bizim bu kəsdə kolxoz Lenin yolu kolxozunda baytar həkim olubdur. O evdə dünyasını dəyişib yoxsa öz evində? Yox, yox, öz evində dəyişib. Amma burada o təkin yaşayır. İşləyib. Özü bu salan bağdır da, özü bastırdı bu ağaclarda. Hə, toksat da var ha evdə, tok, elektrik var. Ha, burada mı? Yok, o evdə var da, tok çəkilib də, yoxsa yox. O tok deyil. Burada motor zat getirirlər. Bizdə lazım yanında motor getirirlər. Qonşulardan alır motor. 95 yaşına nə qədər? Tok gələn yer o bakılların. İndi bura kesib baxma olur mu yoxsa? Yox, ora ehtiyac yoxdur. A, buradakinə baxaq. Hə. Bu sadə evdə, nə deyirsiniz? Hə, buradakinə bax. Ha. Buradan da girmək olur. İçində qalqaşıq var, hələ də durur. Orada. Qalqaşıq samovar var. Yəni bu kişinin 95 il sağlam yaşamağının görəsən səbəbi təbiətin də təsiri olub bu. Təmiz sular, təmiz hava. Aha. İstirahət eləyir də kişi. Allah verir. Pensiya alır. Onda canına da baxılsa yəni ki. Canına da baxır. Quşu baxır. Nəyə baxır düşüb yerə? Qoyaq ora. Koydum. Koyak orası. Yolumuza ağaç açıyor.